Maşallah olsun. Tebrik ederim. Ata, nene, baba, bibi, hamısı her tebrik ederim. Öpürüm seni. Böyle olalım. Aktyor Fərda Xudavərdiyev ilk evliliyindən olan oğlu Aminin görüntüsünü yayımlayıb. Aktyor övladının ad günü olduğunu vurğulayıb. Fərda 12 yaşı olan övladının ad gününü evdə qeyd etdiklərini bildirib. Qeyd edək ki, aktyorun ilk evliliyindən ikinci nigahından da 2 övladı var. O, uzun müddət birinci nigahdan olan uşaqları ilə görüşməyib. Estetik əməliyyatlara çox yaxşı baxıram. Gözəllikdir. Bir müddətdən sonra məcbursan bu olmalıdır. Bu sözləri müğənni Səidə Sultan Fəlidən doğru xəbər verilişində deyib. O kişilərin estetik etdirməsinə isə qarşı olduğunu bildirib. Kişi heç vaxt botoks vurdurmur. Kişi elə kişidir. Qulağının tükü bığı olmalıdır. Yoxsa əllərini manikür pedikür edir. Mənimlə nə fərqi var? Bunu Azərbaycan kişisinə yaraşdırmıram.